Səhvlərdən digəri də ondan ibarətdir ki, valideynlər bəzən öz tərbiyə üsullarını tez-tez dəyişirlər. Bir həftədən sonra, bir aydan sonra bugün uşağa bir şey deyirlər, uşaq o rejimlə, o qrafiklə fəaliyyət göstərir, sonra bir aydan sonra bunu dəyişirlər. Tez-tez bax, bu cür qaydaların ailədə dəyişilməsi artıq uşaqlarda bir çaşqınlıq yaradır. O bilmir ki, nə düzdür, nə cür davransın və o qayda artıq buna bir adət halına da gəlmir. Ona görə çalışmaq lazımdır ki, qaydalar dəyişilməsin. Və yaxud da nəsə əlavələr olsa da, o keçid elə bir mülayim bir formada olsun ki, uşaq o keçidin nəyə görə olduğunu anlasın və bu da çalışmaq lazımdır ki, tez-tez baş verməsin.